Avtomobil təmir sexlərində usta bir balaca bacarıqsızdırsa, onda maşını geri alanda hansısa başqa bir detalın da bu dəfəki təmirə qurban verildiyinə əmin ola bilərsiniz. Çünki lazımlı biri söküləndə başqasını da ya sındırırlar, ya da onu da sökürlər. Nəticədə avtomobil yarımçıq təmir üzü görür. Gördüm maşından səs gəlir, apardım ustaya verməyə. Usta yoxladı, düzəltdi. Salonda aşağı quruşdu, gördüm möhkəmdə yerə düşdü. Yəni təhlükəsizlik barədə bu şeylər görsənmədi. Görə bilmədim. Əliqulu Hüseynov avtomobilini təmir etdirmək üçün ustaya müraciət edib. Ancaq təmir sexində təhlükəsizlik tədbirlərinə əməl edilmədiyindən nəqliyyat vasitəsinin digər hissəsi də sıradan çıxıb. Yenidən müraciət edəndə isə usta sürücüdən əlavə pul tələb edib. Ustalar özləri də avtomobil təmiri sexlərində istifadə olunan avadanlıqların əksəriyyətinin standartlara cavab vermədiyini deyirlər. Təhlükəsizlik məsələlərinə heç birinə əməl olunmur. Nə hələ göstər film. Bu zəncir vasitəsi ilə qaldırırsınız avtomobili, yoxsa necə o zaman? Elə. Bəs bilirsiniz, bu avtomobiller üstünüzə düşə bilər, aşağıya. Sizin elə bir dəfəlik yox olaq da. Zəncirlə istifadə edirsiniz. Əslində motor çıxarmaq istədi qardaş. Otobüsdə açıqdı bax onun. şahid olunur. Nəyi? O 12 voltdur, onu mən qoşmuşam. Özəl əlinə işləyir. Bu ventilatorla işlədir. Bura var. Ekspert deyir ki, yoxlamaların dayandırılmasından sui-istifadə edilir. Müxtəlif sexlər var ki, orada bu və ya digər nəqliyyat vasitələrinin təmiri həyata keçirilir və bu təmir olduqca aşağı səviyyədə olur. 2 illik müddət bitdikdən sonra şübhəsiz ki, Dövlət Avtomobil Nəqliyyat Xidməti bu məsələlərlə bağlı xüsusi deməli nəzarət mexanizminin tətbiq olunmasına başlayacaqdır. Acınacaqlı vəziyyət həmin nəzarətin nəticəsi olaraq öz əlini tapmış olacaq. Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən isə bildirildi ki, təmir sexlərinə nəzarət qurumun tabeliyindədir. Ancaq yoxlamalar dayandırıldığına görə təmir sexlərində yoxlama aparılmır. Bu səbəbdən də əgər hansısa sürücü təmir sexinin fəaliyyətindən narazıdırsa, quruma müraciət edə bilər. Elşad Bayramoğlu, Teymur Hüseynov, Əhməd Məmmədov, ATV Xəbər.